Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli qardaşlar, hörmətli dostlar. Bugün Azərbaycanımızın gözəl bir oğlunun, gözəl bir qardaşımızın doğum günüdür, ad günüdür. Təbrik edirik bütün Gürcüstandan, Azərbaycandan, Qıraqdan, qürbətdən qardaşlar salam göndərirlər. Qəqi qardaşım, 100 yaşını görək, Allah ömrü versin. O cümlədən Orxan qardaşımız, bəli, qürbətdə olsa da, ürək də, canı da Azərbaycanın gözəl qardaşlarına döyünən, onun dilindən gözəl bir şeir göndəririk Qəqi qardaşımızın şərəfinə. Gənclik illərindən bir xatirədir. Qəqi qardaşım, ad günün mübarək olsun. Arzular qocalmaz, könül qocalmaz. Qəqi qardaşım, ad günün mübarək olsun. Səni sevənlərin qoy canı sağ olsun. Əzizdir ananın xeyir duası. Abad olsun Roma atanın yurdu, yuvası. Azərbaycanımızın gözəl şir balası. Qəqi qardaşım, ad günün mübarək olsun. Roma atanın gözləri aydın olsun. Sevincin, gülüşün həyatda qalsın. Səni sevənlərin günü gündən çoxalsın. Cavanlıq baharın mübarək olsun. Qəqi qardaşım, ad günün mübarək olsun. Qohum qardaşlarının gözləri aydın olsun. Şəmkirli Orxanam, alovludur sinəm. Eşqindən əl çalam, ürəkdən güləm. Ucardan dostların təbrik göndərən. Qəqi qardaşım, ad günün mübarək olsun. Ucarı dostlarının ay canı sağ olsun. Bir daha təbrik edirəm. Allah amanın dolasın, həmişə hər il belə gözəl keçirməyə gözəl can sağlıq, gözləri aydın olsun bütün qohum qardaşlarınız, dostlarınız. Allah amanın dolasın qardaşlar.